Hər vaxtınız xeyir olsun. Hörmətli CBC Sport tamaşaçıları. UEFA Çempionlar Liqası 3-cü təsnifat mərhələsinin cavab qarşılaşması Ludogorets Qarabağ matçı ilə qarşınızdayıq. Həqiqətlər görüşü baş hakimdə start fiti səslənir və topu meydanın mərkəzindən oyuna Qarabağ futbolçuları daxil etdilər. Uğurlar Qarabağ. Ludogoretsin ifasında müdafiə arxasına atılan toplar təbii ki hücumda olarkən müdafiəçilərimiz də bir qədər irəli çıxırlar. Və Juninho təkbətəyə gedir Juninho, top aldı rəqli. Juninho! Və gol! Juninho! Qarabağın Panterası Juninho! 1-0, 7-ci dəqiqə Qarabağ hesab dönə keçir. Rəqibdən top aldı, təkbətəyə getdi və təbii ki rəqib müdafiəçi var burada. Yıxmağa risk etmədi, yıxsaydı birbaşa qırmızı vərəq olacaqdı. Bu bəlli məsələ. Baxırıq bir daha epizodun təkrarına. Verdon bu epizodda səhvə yol verdi. Yıxmağa da risk etmədi. Çalışdı saxlasın amma saxlasaydı birbaşa qırmızı alacaqdı. Baxırıq topun qəbulunda səhvə yol verdi və Juninho isə bu səhvdən məharətlə istifadə etdi. 1-0. Rəqibin 17 nömrəli oyuncusu sol cinah müdafiəçisi. Sağ cinah daha doğrusu. Ötürmə cərmə meydançası gəldi. İmkan vermir zərbə endirməyə. Zərbə var. Tirə dəydi. Təkrar zərbə və təsir hesab bərabərləşir. Yenə başla gol buraxdı.